Bu başta alınan bir tedbir görmeye yardım etti.
edəməsin və tez aşkarlanıb qarşısı alınsın və AQ testi vasitəsilə ölçülər aparılır və 2 və 4 yaş olduq arasında, uşaqların öz arasında aparılan araşdırmada 30% uşaqların yanfıda uşaqlarda diqqətsizlik müşahidə olunmuşdur. Sonra deməli davranış pozulmaları. Diqqət hiperaktivliyi biz hər evlərindən sonra davranış pozulmalarından da rastlaşırıq. Davranış pozulmaları nədir? Davranış pozulmaları bu da zəhni inkişafı nəticəsini göstərən amillərdən biridir. Uşağımızın davranış pozulmalarını aşkar edəriksə həmən qarşısınanlar çalışmalıyıq. Bu nəticəsini göstərir. Kommunikativ problemlər yaşayan uşaqlarımızda Down sindromu uşaqlara nəzərə daha çox davranış pozulmalı görmələr, davranış pozulmalı görmələr. Bizim uşaqlarda isə bu nisbətən biraz azlıq təşkil edir, faizi aşağıdır və Down sindromu uşaqlarının davranışını çox rahatlıqla dərk etmələr və bu ən çox 11-14 yaşında öz gücümüzə verir.